Sumqayıt şəhər ərazisindəki evlərin birindən soyulucu, paltarı yanmaşın, xalça və qab-qacaq oğurlanıb. Lent Az Daxili İşlər Nazirliyinə istinadla bildirir ki, Sumqayıt şəhər polis idarəsi 1-ci polis bölməsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində oğurluqda şübhəli bilinən şəhər sakinləri, əvvəllər məhkum olmuş Bağırı, atası, əvvəllər məhkum olmuş Bağırı və Şirəliyeva müəyyən edilərək saxlanılıblar.